Nərimanov rayonu Gəncə metrosu yaxınlığından salamlayırıq sizi. 18 mərtəbəli yeni tikili binanın 4-cü mərtəbəsində 65 kvadrat ölçülü bir otaqdan iki otağa ideal şəkildə düzəldilmiş əla bir mənzil təqdim eləyəcəyik. Giriş qapımız, giriş qapısından girdikdə sağda gömmə bir qarderobdan istifadə edilib. Burada mənzilin ümumi bir sanuzeli var. O da burada yerləşdirilib. Tam aksesuar yerləşimi ilə təchiz edilmiş sanuzeldir. Daha sonra iki otağa düzəlmə, mətbəxin məhz xol hissədə belə tərtib edilməsi ilə əldə edilib. Tam boy bir mətbəx mebeli yığılıb, kifayət qədər çox saylı saxlanış yerləri olan bir mebeldir və soyuducu yerləşimi isə burada həyata keçirilib. Geniş ölçülü bir qonaq otağı var, bir otaqlı mənzilə nəzərən deyirəm bunu. Ümumi neoklassik tərzi var, lepka daraq işləmələr və keyfiyyətli təmiri var. Gördüyünüz kimi qonaq otağında da əşya planlaması edilib, TV-nin yerləşimi burada nəzərə alınıb, yemək masası pəncərə önünə 6 nəfərlik rahatlıqla yerləşdirə bilərsiniz və yumşaq mebel dəstənizi isə istənilən ölçüdə rahatlıqla qonaq otağına yerləşdirə bilərsiniz. Qonaq otağının həmən yanında mənzilin yataq otağı yerləşir. Yenə burada da tam əşya yerləşimi edilib, əşya planlaması ideal həyata keçirilib. Girişdən sağda gömmə bir qarderob, böyük ölçülü bir yataq dəsti və make-up yerləşiminə qədər hər şey tam olaraq həyata keçirilmiş vəziyyətdədir. 65 kvadrat ölçü, 18 mərtəbəli yeni tikilinin 4-cü mərtəbəsi və start qiymət 227 min manat. Real alıcılara endirim nəzərdə tutulur. Mənzil haqqında bizdən bu qədər.